Məşhur ana kürün mahnısının müəllifi və ifaçısı ustad Aşıq Pənah Pənahov Zim markalı bu avtomobili düz 64 ili bundan öncə alıb. O zaman Bakıda 3 bu markadan olan avtomobil satışa çıxarılıb. Həmin maşınlardan biri də ona nəsib olub. Qızı Zayon var imiş, 50 min orada pul tutub. Ondan sonra qabaq Malakan bağın yanında komissionlu mağazin var imiş. Komissionlu mağazinda 3 kəb bir zimdən olub. 55 minə bu zimi almışdım. Ustad avtomobil almasına baxmayaraq maşın sürmək həvəsində olmuyor və ömrünün sonuna dək bu avtomobili özü sürmüyor. Onun yalnız qardaşı Fazil idarə edir. Bundan sonra sükan arxasına oğlu Taliyə oturur. Ustad dünyasını dəyişəndən sonra oğlu bu maşını necə var eləcə də qoruyaraq saxlayır. Sən pənahın diləyisən, arzusuzsan çiçəyisən. Necə var elə vaxtında o yüngül o kosmetik şeylərli olar heç. Elə nə var? Özüdür filan da bəs mekanı. Burası dəyişilən bir deyə nömrə olub. Əvvəl nömrəsi 0200 AZS idi, qara nömrə. Sonra Akim Məmmədov vallahi o rəhmət eləsin. O vaxtı çağırdı bu nömrəyi verdi mənə 0000. Allah cənnət çox olub. Vaxtında hər o qədər gəliblər, biri təklif edib. 150 min dollar, biri gəlib 100 min, Manastanda deyiblər. O fikirdə olmadığıma görə o qədər maraqlanmamışam. Vaxtı ilə Azərbaycanın əksər tanımış sənətkarları Aşıq Pənahla birlikdə bu maşınla qastrol səfərlərində və gəzintilərdə olublar. Yəni, Aşıq Pənah qədər bu maşın da məşhur olub. Hətta bu maşından toy mərasimlərində də istifadə olunub. Elə bugünün özündə də istifadə olunub.